Bugün kişilerin psixologiyasından danışacağıq. Düşünmeyin ki, psixoloji, fiziki, mənəvi şiddete yalnız kadınlar kalır. Kişiler de bunu yaşayır. Kaçan o dediğimiz kişiler, esasen qayğı görmeyen kişilerdir. Bey həmişə partnerine qadağa koymalıdır deyə bir şey var. Ümumiyyətlə, heç kəs heç kəsə qadağa koymamalıdır. Evdar olmağın pis ve ayıp tarafı yoxdur. Gənclər, biz efirdəyik. Maqda daimi olaraq qadın psixologiyasından, onlara olunan zorakılıqdan danışmışıq. Amma bugün kişilərin psixologiyasından, onlara xanımlar tərəfindən olunan zorakılıqlardan danışacağıq. Artıq qonağımız studiyamızdadır. Qonağımız Fidan Nizamovadır. Hoş gəlmişsiniz Fidan Hanım. Salam, hoş gördük. Bugün kişi problemlərindən danışırıq. Daha çox qadın problemlərindən danışılır müasir dövrümüzdə. Amma bizim belə bir düşüncəmiz var ki, kişilər ağlamaz, kişilər güclü olmalıdır. Bu kimi ifadələr kişilərin həyatında hansı rolu oynayır və hansı fəsadlara gətirib çıxarda bilər? Çox sağ olun ki, bu mövzuya toxunursunuz. Həqiqətən ölkəmizdə kişilərin hüquqları və psixologiyası o qədər də müzakirə olunmur. Halbuki qadınların gördüyü zərər də əslində kişilərin yaşadığı psixoloji... Ondan qaynaqlanır. Eynən, psixoloji şiddətin sonu olaraq. Məsələn, gün ərzində yaşadıqları stres. O el dilində kişilər buna dırdır deyirlər, qadın dırdır etməsi. Əslində bu psixoloji şiddət hesabı olunur. Hər zaman eyni şeyi demək, hər dəfə nəsə tələb etmək, keyfin pozmaq insanın, dava, qışqırıq bunlar olduqca təbii ki, kişilər də bir psixoloji gərginlik yaşayır və oradan aqressivləşirlər, oradan fiziki şiddətlər də baş verə bilir. Ona görə bu mövzu düşünürəm ki, çox və çox bu mövzunun üzərində dayanmaq lazımdır. Elə intiharların çoxu da kişilər təşkil edir. Və təbii ölümlər də, yəni infarkt da. Amma bu nəzərə çarpmır. Niyə sizcə? Yəqin ki, bunun artıq təbii bir proses olduğuna insanlar, necə deyim, inanıb. Çünki düşünürlər ki, infarkt olursa çox işləyirdi və yaxud içki içirdi, doğru həyat tərzi yox idi. Yəni, bu kimi bəhanələr deyərdim olur. Düzdür, bəzən səbəb də olur bu. Amma əsasən, bu psixoloji şiddətin və dediyim kimi, emosional şiddətin təəssüflər olsun ki, kişilər özləri də bundan xəbərsizdirlər. Bəli, bəli. Elə statistikada onu göstərir ki, qadınlar daha çox yaşayır kişilərdən. Bu, ona bir səbəb kimi göstərilə bilər. Düşünürəm, bəli. Həmçinin bizim cəmiyyətdə də, başqa ölkələrdə də bu var təbii ki. Amma bu cəmiyyətdə yaşadığımız üçün bu cəmiyyətdən danışım. Bizdə həmçinin də kişilər öz hisslərini, emosiyalarını viruzə verə bilmirlər. Daha doğrusu, verməsi ayıb sayılır. Həmin dediyimiz kimi ağlamaq və yaxud da kövrəlmək, narazıçılığını bildirmək, gili eləmək, şikayət eləmək. Məsələn, bir kişi psixoloji şiddətə məruz qaldığını söyləsə, deyəcəklər, sən həyat yoldaşından şikayət mi edirsən və bunu haradasa bir ciddi almayacaqlar. Ona görə də təbii ki, insanlar içinə ata-ata ya xəstəliyə çevrilir və yaxud da psixoloji bir pozuntuya. Bu sual illərdə cavabsız qalıb. Kişi və qadın bərabərdirmi? Yox, təbii ki. Əslində, bunu hər zaman deyirəm. Bəzən sosial şəbəkədə də bunu bildirəndə xanımlar biraz etiraz eləyir. Bilirsiniz, təbiət belə yaranıb. Qadınlar həqiqətən də zəifdir. Amma bunu çox istəyərdim ki, mənəvi zəiflik kimi qəbul etməsinlər. Çünki zəifliyimiz əslində bizim, necə deyirlər, gücümüzdür, üstünlüyümüzdür. Bu bizim qüsurumuz deyil. Və təbiətə qarşı getmək olmaz. Bu anlayış ki, çıxdı ortalığa güclü qadın. Açıq bu çox şeyi körladı. Çünki artıq qadınlar başladılar kişi məsuliyyətini üzərinə götürməyə. Kişilər də təbii ki, o məsuliyyəti üzərindən atmağa başladılar. Həmişə deyirəm, nə vaxt ki, qadın başladı deməyə ki, özüm, mən gücləyəm. Zamanla kişilər də dedi, özün, sən özün, yəni mənə gərək yoxdur. Və təbii ki, məsuliyyəti üzərlərindən atdılar. Çox şey də bu, özünü bir uzə verir. Qadın, məsələn, çölə atılsa və yaxud da evsiz qalsa, sığınacağa gedə bilər. Bunun üçün sığınacaqlar var. Amma kişilər üçün bu təəssüf ki, yoxdur və kişilər çöldə qalmağa məcbur olurlar. Yəni, bunun həlli yolunu nədə görürsünüz?
Ümumiyyətlə düşünürəm ki, bu mövzu biraz daha yüksək səviyyədə olaraq qabardılmalıdır. Bu mövzu üzərində biz çox işlədik, çox istədik ki, bir forum falan təşkil edək. Amma bir şey müşahidə etdim ki, kişilər özləri də sanki buna hazır deyirlər. Kişilər özləri də hüquqlarını istəməyə, tələb etməyə, hələ ki, bəlkə bir ayıbın bilirlər və yaxud da bunu da bir zəiflik görürlər. Və dediyim kimi, çoxsu da bunun emosional şiddət, psixoloji şiddət olduğunu anlamır. Çünki öyrəşiblər. Məsələn, ilk şiddəti kim eləyir? Təbii ki, analar. Oğullar üzərində. Sonra bu bacılar çevrilir həyat yoldaşına. Bəzən deyəndə şiddətdir, siz nəyi nəzərdə tutursunuz, biz necə onlara? Elə mən də bu sualı verdim. Baxın, bizdə belə bir anlayış var. Bacını da eləməlisən. Sən bacının məsələn, maddi təmin etməlisən, sən bacının addımlarına sən cavab verməlisən. Sonra bəzən fikir veririk, ailədə ata tez dünyasını dəyişəndə 10-15 yaşlı uşağa, oğlan uşağına deyirlər ki, artıq bu evin kişisi sənsən, bu evə pul gətirən sənsən, bu evi saxlamaz. Amma hələ də uşaqdır. Yəni, o uşaq belə deyim, mərhələsindən dərhal ailə saxlayan bir kişi mərhələsində keçə bilməz, o uşaqlığını yaşamalıdır. Bu da əslində bir şiddətdir. Çünki onun üzərinə bir yük düşür. İnanın, mən bunu seanslar zamanında görürəm. O biz bəlkə də o sözü deyəndə o qədər ciddi almırıq. Amma o uşaqlar gecə-gündüz o fikirlə yaşayır ki, mən bu evi saxlamalıyam, ilahi, birdən bəli, mən pul qazana bilmərəm, nə olar, necə olar. Ya, bəlkə də hər şey o qədər ciddi deyil, amma artıq o streslə yaşayır o gənclər. Dediyim kimi, özündən yaşca balaca varsa ailədə artıq başlayırlar ki, sən onu müdafiə etməlisən, sən onu. Əlbəttə ki, bunlar zamanla edilir, amma bunu bu qədər yəni acı şəkildə uşaqlara anlatmağımız, oğlan uşaqlarına, kiçik yaşlarına bu məsuliyyət üzərinə qoymaq çox pis fəsadlar verir. Və kişilər üçün də bunu demək istəyirdim ki, siz də artıq anlayın ki, bu təbii bir proses deyil. Yəni, belə olmamalıdır. Əgər biz atalarımızda, analarımızda, bibilərimizdə belə görmüşüksə, o demək deyil ki, bu normaldır və belə də davam etməlidir. Elə ailə məsələsinə toxunmuşkən, bəylərin, yəni valideynlərində hansı vəzifə öhdəlikləri durur ki, bunlar bu problemləri yaşamasınlar? Elə xüsusən də anaları qeyd etdiniz. Bilirsiniz, bu biraz çox çətin prosesdir. Çünki təəssüflər olsun ki, bizim cəmiyyətdə bunu da qeyd edeyim. Kişi rolu yalnız pul qazanmaqdan ibarətdir. Yəni, ailədə kişinin rolu, atanın belə deyək rolu pul qazanmaqdan ibarətdir. Uşaq ana tərbiyə edəcək, evə ana baxacaq. Tamam, amma ki, bunun sonrakı fəsadlarınla da üzləşməkdə onda hazır olsunlar. Çünki ata əgər uşağın tərbiyəsində rol oynamırsa, ana uşağı ataya qarşı da istədiyi kimi yönləndirməyə başlayır. Əgər ananın ataya qarşı hirsi, küskünlüyü, necə deyim? O övladda da olacaq. Övladda da ötürür. Yəni, bəzən biz düşünürük ki, travmanı ancaq özümüz yaşadığımız bir hadisənin sonudur da travma yaşadım nəsə. Amma valideyn də yansıda bilir uşağa öz travmasını. Əgər ana həyat yoldaşından, yəni ərindən inciklidirsə, istər-istəməz onu bir uza verdisə, göstərdisə, oğul da neynir? Təbii ki, ananı çox sevir, ananı müdafiə hissi qalxır və çox hallarda da ataya qarşı nifrətlə sonuclanır bu. Bu bir gizli hisslər olur. Təbii ki, heç kəs açıq-aşkar bunu bəlli etmir. Ona görə də ataların xüsusən də oğlan uşağı tərbiyəsində çox rolu var və bugünkü gün görürsünüz bəlkə də cinayətlər, nə bilim bu kriminal anlayışlar. Bu birbaşa olaraq, yəni bunun altını çizə-çizə deyirəm ki, birbaşa olaraq atanın ailədə tərbiyəsinin boşluğunun nəticəsidir. Bilirsiniz niyə? Bizim qadınlar elə böyüdülür ki, daha çox qapalı şəraitdə. Məsələn, analarımız uşağı o barədə məlumat verə bilməz bəlkə də oğlan. O bilmir oğlanların cəmiyyətində hansı söhbətlər var, hansı anlayışlar var. Bunu daha çox kişilər bilir, düzdürmü? Və ata müəyyən müddətdə ərzində oğluna bunu gözəl izah etməlidir. Onların arasında bir bağ olmalıdır ki, rahat danışa bilsinlər bu haqda. Bilirsiniz, cinayət olur, bir hadisə olur bir gəncin həyatında. Əlbəttə ki, hamı peşmandır, ağlayırlar və s. Amma heç birinin xəbəri olmur ki, bugünə kimi uşaq hansı bir ətrafı mühiti var idi. Bəli. Və sonradan və hansı zorakılığa məruz qalıb ki, bunu bu nəticəyə gəlib. Bilirsiniz, oğlan uşaqlarına əgər biz evdə
biraz loru səslənəcək, amma istəyirəm ki, yani tam həqiqətindən o söz var deyiləri adam yerinə qoymayanda, hörmət etməyəndə, görməyəndə o hörməti çalışır həmin o öz aləmində avtoritet bir necə deyim cəmiyyətin içində orada sayılır, orada önəmli bir şəxsdir. Təbii ki, ora daha çox meyl eləyəcək. Yəni oğlan uşağın psixikası həqiqətən çox həssasdır. Qızlarda da bir başqa həssasdır, amma oğlanlarda bu nüanslar çox və çox vacibdir. Qısqancılıq qadağa məsələsinə toxundunuz. Bəs siz necə düşünürsünüz? Qadağa olmalıdırmı yəni kişilər tərəfindən, bəylər tərəfindən? Əlbəttə ki, adekvat çərçivələr daxilində olmalıdır qadağalar, amma olmaz deyil. Məsələn, xırda bir nümunə çəkim. Elə uşaq var ki, olsun yeni yetmə. Ona kimsə siqaret çəkməyi təklif edəndə o deyir ki, yox istəmirəm, anam icazə vermir. Ən azından belə düşünür ki, anam bilsə məni öldürər və yaxud papam, atam bilər, məni cəzalandırar. Amma elə uşaq da var ki, bunu istəmirəm, çünki mənim üçün zərərlidir. Yəni, mən niyə sağlamıma zərər verim ki, sənə də tövsiyə etmirəm. Baxın fərqə, biri qorxudur, digəri artıq məntiqdir. Siz əgər uşağa o məntiqi ötürə bilirsinizsə, onun artıq qadağa qoymağa ehtiyacı yoxdur o uşağa. O artıq doğrunu yanlışdan həpsi yaxşıdan seçə bilir, özü qərar verə bilir. Bax, budur əslində normal, yetişkin bir insan. Aha. Bəs sevgi münasibətlərində necə? Bəy həmişə partnyoruna qadağa qoymalıdır deyə bir şey var. Ümumiyyətlə, heç kəsə qadağa qoymamalıdır. Nə qadın kişiyə, nə kişi qadına. Burada da eyni düstur işləyir. Əgər insan, belə deyək də, adekvatdırsa, yetişkin biridirsə, doğrunu yanlışdan seçə bilirsə, qərarları özü verməlidir. Burada da baxın, eyni bir misal çəkəcəm. Mən sənə xəyanət etmirəm, çünki sən bilsən, mən öldürərsən, yoxsa mən sənə xəyanət etmirəm, çünki mənim üçün bu önəmli deyil, yəni mən sənə xəyanət etmək istəmirəm. Arasında davranan bir fərq var. Elədir, bəzən xanımlarda da bunu söyləyirəm, çünki son zamanlar bilmirəm, xəyanət mövzusu ilə yaxınlaşan pasiyentlər həddən artıq çoxdur və bu kişini daimi güdən, yəni başqa bir ad tapa bilmirəm. Çünki həqiqətən bu güdməkdir. Telefonunu güdmək, ciblərini axtarmaq, izləmək. Bu özgüvənsizlikdir, yoxsa burada nədir? Çox şey var. Əslində bu bir psixoloji, necə deyim, bir pozuntunun da bəzən nəticəsi olur. Bunu sadəcə qısqanclıq adlandırmayaq, çünki bu qısqanclıq deyil. Yəni, çox ciddi bəzən bir şeylər olur bu. Mən sizə zəng edirəm, tutalım ki, mən bir kişiyəm və xanıma zəng edirəm. Deyirəm ki, gec gəlirsən, yəni yarım saatdır gecikirsən, sənə görə narahatam, başına bir şey gəlibmi, köməyəmə ehtiyacım varmı, yaxşısanmı? Bu qayğıdır, düzdürmü? Sən narahat eləyən biri varmı və yaxud da gecikirsən, nəsə başına bir iş gəlibmi, bu qayğıdır. Digəri isə zəng edirəm və söyləyirəm ki, yarım saatdir yoxsan, kimlənsən, dərhal mənə şəkilini at. Sən əminəm ki, başqa bir işlərlə məşğulsan. Yəni, bu artıq anormal bir şeydir. Və burada inanmıram ki, sevgidən söz gedə bilər. Varsa da sağlam bir şey yoxdur, sağlam düşüncə yoxdur. Yəni, insanın sevdiyi, nə bilim, ailə etdiyi bir insan haqqında yarım saat içərisində bu qədər şübhəsi olması normal deyil. Bəs sevgi münasibətlərinə toxunmuşkən, kişilərə daha çox qayğı bəs sonunda nə ilə nəticələnir? Məsələn, deyirlər ki, kişilərə çox qayğı göstərməyi qaçırlar. Yox, heç razı deyiləm ondan. Əksinə, söyləyərdim ki, bəlkə də kişilərə ən çox lazım olan yəni qayğıdır. Bilirsiniz, digər şeyləri, gəlin açıq danışaq, istənilən qadın onun üçün edə bilər, düzdürmü? Yeməyi də bişirər, digər şeylərdə, yəni ağzından keçən hər bir şeyi hər bir qadın edə bilər. Bir qayğıdır ki, onu ancaq sevən insan verə bilər sizə. Ona görə də, bilirsiniz, o güclü qadın məsələsi ki, qalxdı ya, orada da qadınlar artıq biraz, bəlkə də bu doğru deyil bu söz, deyil mi? Biraz kişiləşdilər sanki, daha köbut olmağa, daha duyğusuz olmağa başladılar. Halbuki qadın incəliyin, qayğının, nəvazişin bir ana obrazıdır, düzdür mü qadın? Biz anamızdan nə gözləyirik hər zaman? Nəvaziş, qayğı, istilik, incəlik. Amma biz başlayanda ki, yox, mən özüm, mən belə nə qayğı qaçacaq, qaçan o dediyimiz kişilər, əsasən qayğı görməyən kişilərdir. Gənclər arasında belə bir ifadə var. Siz də yəqin ki, çox tanışsınız bu ifadə ilə. Yaxşı oğlan ifadəsi. Bəs siz necə düşünürsünüz ümumiyyətlə, əsil kişi obrazı necə olmalıdır? Cevizlər mi deyim, bu stereotip yanaşmalardan artıq kənarlaşsınlar. Çox individual olsunlar, öz qanunları olsun, həyata öz baxışı olsun. Çünki o şuarlar belə deyək,
çox insanı yanlış yollara aparır. Aha. Çünki hər kəsin həmin dediyiniz yaxşı olan anlayışı fərqlidir və ona görə insanları ölçməsinlər. Əsl kişi təbii ki, mərhəmətli olan bir kişidir, anlayışlı, mərhəmət... Mən kişilərdə bu duyğuya çox önəm verirəm. Əl açıq olması, duyğusal olması. Həmçinin də kişilərdə də bir ata obrazı olmalıdır. Ata necə olmalıdır? Qayğı keş, ata bizi müdafiə edən biri olmalıdır. Ümumiyyətlə, hər kəsi müdafiə edə bilən olmalıdır. Əgər biz bir oğlanda kobudluq görürüksə, oğlanın, qızlar bu arada sevirlər nədənsə bunu, bizim Azərbaycan gənc qızları. Düşünürlər, bu bir kişilik əlamətidir. Amma bu kobudluq bir gün sizə qarşı işləyəcək, buna əmin olun. Dediyim kimi, ata obrazı yumuşaq, sevən, qayğı keş, əli açıq, mərhəmətli, anlayışlı. Yəni, şəxsən mən bir kişi obrazı deyəndə ağlıma yəni onlar gəlir. Siz deyirsiniz ki, məsələn, kişilərə, bəylərə deyilib ki, sən pul qazanmalısan, evə pul gətirməlisən. Amma başqa bir bucaqdan da baxanda xanımlara da deyilir ki, sən ev işi görməlisən, uşaqlara baxmalısan. Bu iş bölgüsü sizcə necə bölünməlidir? Bu haqda mən hətta bir video hazırlamışdım. Ev işini bacarmaq hər insanın təbii cilmi ehtiyacıdır. Bəli. Bunu hər kəs bacarmalıdır. Və burada çox belə bir çox maraqlı mövzudur ki, gənc qızlar tam əksinə deyirlər, yox, biz ev işi bacarmayırıq, biz bacarmayacağıq, yemək bişirməyəcəyik, mən qulluqçu deyiləm və s. Digər tərəfi isə aşırı evdardılar. Amma evdar olmağın pis və ayıb tərəfi yoxdur. Evdar olmaq sənin öz evinin, öz işinin sərbəst görə bilməyinin yəni nəticəsidir. Yəni bu heç bir halda pis ola bilməz. Və əgər mən belə deyim, ailə qurub ancaq orada yiyib yatacamsa, işləməyəcəmsə, ev işi görməyəcəmsə, yəni hətta bilirsiniz necə yanaşırlar. Ev işi də görməyəcəm, yemək də bişirməyəcəm, yoldaşıma bayaq dediniz, qayğını da göstərməyəcəm, aman qaçar, qaynanamla da yola gedməyəcəm. Yəni, bu, dediyim kimi, o incə, zərif qadın obrazından çox uzaqlaşırıq. Və bu heç doğru deyil. Gənc qızlara da səslənirəm. Doğru deyil, belə etməyin. Ev işini hər kəs bacarmalıdır, oğlan da, qız da. İşləməyi də hər kəs bacarmalıdır. Heç kəs bir-birinin ümidinə qalmamalıdır. Bir bəy bir gün xanımsız qalarsa, evi batmamalıdır. Bir qadın da bir kişisiz qalarsa maddi olaraq batmamalıdır. Artıq kim daha çox qazanacaq, kim daha çox ev işi görəcək? Bunu partnyorlar öz aralarında istədiyi kimi bölməlidir. Belə bir qanun yoxdur. Yəni bölməlidirlər deyirsiniz. Həl, ev işlərində, pul qazanmağı da. Hə, amma məsələn elə ola bilər ki, həyat yoldaşı söyləsin ki, hər kimiz işləyəcəyik. Amma evi mən yığışdıracağım. Və yaxud da digəri söyləyəcək ki, sən işləmə, mən işləyəcəm, sən evi yığış. Yəni, öz aralarında necə onlara uyğundursa. Çünki ümumi bir anlayış yoxdur ki, belə olmalıdır. Ona görə var idi deyə o anlayış. Bəylərə ayıb gəlirdi. Ay, mən evi yığışdırdım, dostlarım bilər, mənə gülər. Ona görə öz aralarında necə rahatdırsa, bəlkə onların aləmində qadının işləməsi normal deyil, belə ailələr də var. Yəni, qayda yoxdur. Bugün kişi problemlərindən danışdıq, kişilərin psixologiyasından danışdıq. Son olaraq bu zorakılığa məruz qalmış bəylərə nə tövsiyə edirsiniz, nə məsləhət görürsünüz, yəni çıxış yolu nədə görürsünüz? Zorakılıq demişkən bu mövzuda istəyərdim toxunam ki, burada təcavüz də biz əgər bu haqda danışa biləriksə, yəni kişilər də bunu yaşayır, bəylər də yaşayır, gənc oğlanlar da bunu yaşayır. Bunun açıb abartmamasının da bir səbəbi dediyimiz kimi ayıb cəmiyyət və s. Və düşünməyək ki, psixoloji, fiziki, mənəvi şiddətə yalnız qadınlar qalır. Kişilər də bunu yaşayır və hər gün müraciətlər arasında da bu var. Bəzən dediyim kimi, kişilər fərqində belə deyirlər ki, onlar ciddi bir stres altındadılar. Özlərini müşahidə etməyə öyrənsinlər. Bizim cəmiyyət elədi ki, biz uşaqlara tərbiyə verəndə kişi-qadı münasibətinə mövzusuna toxunmuruq. Biz cinsi tərbiyə mövzusuna toxunmuruq. Biz qızlarımızı böyüdürük ki, yemək bişirəcəksən, qaynananın yola gedəcəksən. İndi də təzə bir qeyd var ki, mütləq işləyəcəksən, bitdi. Amma biz kişi psixologiyasını öyrətmirik, düzdürmü qızlara? Harada sus, harada danış, harada haqqını tələb et, harada isə sadəcə sakit dur. Bax, o qadınlar sadəcə sakit durmağı bəzən öyrənsələr, bu da bir şiddətdən xilas olma üsuludur. Mən təbii ki, şiddətin qəti əleyhinəyəm, istər qadın tərəfindən, istər kişi tərəfindən, amma hər zaman biz qurban deyilik.
Yəni bəzən biz provokasiya deyirlər də, yəni qıcıq obyekt ola bilərik. Ona görə buna da diqqət eləmək lazımdır. İnsanı o həddə çatdırmamaq üçün biraz da özümüzə nəzər salmalıyıq ki, bəlkə mən də nəyisə doğru etmirəm. Və təbii ki, ehtiyac olduqda, artıq bacarmadıqda peşəkarlara müraciət etsinlər. Sizə dəyərli məlumatlarınız üçün, məsləhətləriniz üçün təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. Çox sağ olun, minnətdaram mövzuya toxunduğunuz üçün. Ümid edirəm ki, hər kəs üçün faydalı olar. Demək olar ki, bütün problemlər uşaqlıqdan qaynaqlanır. Bəs bizim uşaqlıq travmalarımızın gələcək həyatımıza təsiri nədir? Maqi Nigar bununla bağlı sujet hazırlayıb, onu izləyək. Psixologiya elmi sübut etmişdir ki, bizim uşaqlıq travmalarımız və böyüdüyümüz şərait bizim bugünümüzə, yəni iş və təhsil həyatımıza təsir edir. Biz əgər uşaqlıq travmalarımızla üzləşməsək, təhsil həyatımızda və şəxsi münasibətlərimizdə uğurlu olmarıq. Bunun üçün də biz travmalarımızın fərqində olmalıyıq. Hansı növ travmalar xarakterdə aşılmaz maneə yaradır? Ümumiyyətlə, travmaların həyatımızda çox böyük rolu vardır. Bu travmalar bizdə psixoloji pozuntular yarada bilir. Ən böyük nümunə olaraq şəxsiyyət pozuntularını misal göstərə bilərik. Misal üçün, valideynlərdən diqqət qayğını sevdiyini yetərincə görməyəndə artıq bizdə müəyyən qədər psixoloji şəxsiyyət pozuntuları yarana bilir. Bunların ən böyük nümunəsi olaraq şəxsiyyət pozuntularından şizoid şəxsiyyət pozuntuları, paranoid şəxsiyyət pozuntusu və narsistik şəxsiyyət pozuntusu misal göstərə bilərik. Uşaqlıqda hansı davranışları yaşamaq travmaya çevrilir? Ən böyük rol bu zaman valideynlərin üzərinə düşür. Nəinki valideynlərin bir-birinə olan münasibəti, həmçinin də övladlarına olan münasibətində burada böyük bir rol oynayır. Bunun üçün də ən önəmlisi olan valideynlərin övladlarına qarşı diqqətlə davranmasıdır. Burada müəyyən bir davranışları misal göstərə bilərik ki, məsələn, digər uşaqlarla həmin öz uşaqlarını müqayisə etməsidir və ya uşaqların uğurlarını və qiymətləndirmədən onları görməzdən gəlməkdir və ya onlara yetərincə diqqət qayğını göstərməməyə misal göstərə bilərik. Arzu xanım, bəs travmalarımızın fərqini olmaq üçün nələr tövsiyə edərdiniz? İlk olaraq bir şey nəzərinizə çatdırmaq istəyirəm ki, insanlar adətən özlərində olan travmanın fərqinə varmırlar. Bunun üçün önəmli olan ətraf insanların düşüncələrinə müəyyən qədər önəm vermək lazımdır. Hansı ki, ən yaxın insanlardan bir tövsiyə ala bilərlər. Məsələn, bir insan hər hansı bir davranışını görməyə bilər, amma digər insanlar onun davranışını görüb ona bir tövsiyə edə bilərlər təbii ki. Sadəcə əsas məsələ nədir? Bu insanlar bu davranışlarının fərqinə varmalıdırlar və əgər bu davranışların üzərindən ötəsinə gələ bilmirlərsə, mütləq şəkildə mütəxəssis yardım alıb bu travmalarını özüb həyatlarına daha da gözəl davam edə bilərlər. Ümumdünyə Səhiyyə Təşkilatının keçirdiyi tədqiqatların birinə əsasən, uşaqlıqda psixoloji travmaya məruz qalan insanlar digərləri ilə müqayisədə karyera qurmaqda daha çox çətinliklərlə üzləşir. Məlum olub ki, uşaqlıqda yaranan psixi pozğunluqlar insanın sosial inkişafını zəiflədir. Belə insanlar ünsiyyət qurmaq, dostluq münasibətləri yaratmaq, yeni kollektivlərə adaptasiya olmaq baxımından çətinlik çəkirlər. Ümumiləşdirsək, uşaqlıq travmalarına fərdlərin 18 yaşından əvvəl məruz qaldığı fiziki, emosional istismar, valideynlərin itkisi, valideynlərdən ayrılma və s. səbəb ola bilər. Ümitler senli gol
İnanırım sadece hayaldir. Sen deme her gün yuhu olmasam. Düşün her gece serhoşam. Ümitler senli korkular. Ben üretmedim yokluğuna. İrem irem her gece yok oldun gelmedi. Sene sene sen attın yoruldu görmedi. Düşün her gece serhoşam. Təşəkkür edirik ifanız üçün. Qeyd edək ki, qonağımız gənc ifaçı İlhamdır. Xoş gəlmisiniz. Xoş gördük. Neçə yaşınız var? 23. Bəs neçə ildir musiqi sənətindəsiniz? Əslində uşaqlıqdan bəri məşğulam, amma yəni son bir ildir aktiv şəkildə məşğulam. Yəni. Bir ildə nələr öyrəndiniz? Çox insan tanıdı əslində məni. Ondan sonra başa düşdüm ki, yəni, əslində daha çox rock alternativdən istifadə edirik biz. Və sevildiyini gördüm yəni. Yəni az insan tərəfindən sevilsə belə, yəni sevilirdi. Sizi kim kəşf elədi ki, sizdə belə bir istedadı var, səsiniz var? Tamam, əslində uşaqlar arasında baş verirdi həmişə. Yəni, bazı altdan oxuyurduq. İlk dəfə musiqi müəllimim kəşf eləmişdi. Onun kəşfim var. Üzərində işlədiyiniz indi hər hansı bir mahnı var? Bəli, hələ ki, davamlı bir şəkildə yazırıq. Aranjman hazırdır əslində, sözlər hazır deyil. Bir də klip çəkişi olacaq. Ondan sonra bitirdikdən sonra yəni, bıraxmağa fikirləşirik. Biz də yeni ifanızı səbirsizliklə gözləyirik. Sizə də təşəkkür edirik gəldiyiniz üçün. İşlərinizdə uğurlar arz edirik. Təşəkkürlər. Deyirlər, xanımın yeri mətbəxtdir. Amma ən dadlı yeməkləri kişilər hazırlayır. Görəsən, kişilər mətbəxtdə yeməkləri belə dadlı necə hazırlayır? Gənclər bu gün damaq dadı rubrikasında avokadodan sağlam və fərqli dad olan səhər yeməyini hazırlayacaq. Elə isə gəlin bu dadlı və fərqli yeməyi hazırlamağa başlayaq. Həm görünüşü, həm də dadı ləzzətli olan yeməyimiz əsr sizin damaq dadınızdadır. Bugünkü buraxılışımızın da burada sonuna gəldik. Ümid edirik ki, sizə ən əsas da bəylərə faydalı məlumatlar ötürə bildik. Sağ olun, gələn görüşlərə dək.